من سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله. أما بعد، صالحين كتاب 116. bölüm. Bütün temiz kablarda İçməyin, icazəli olması qızıl və gümüş qablardan başqa və həmçinin qızıl və gümüş qabların istifadəsinin haram olması içmək üçün, yemək üçün, istəmaz almaq üçün və digər istifadələr üçün. Və dünən bu barədə qısaca olaraq müqəddimə götürdü və bu gün inşallah hədislərə başlayacaq. Hədislərdən 774-cü hədis Ənəs radiyallahu anhudan gəlir. Deyir ki, Hadaratı salatu fəqamə mən kənə qaribəddəri ilə əhlihi və bəqiyə qovmun fəutiyə Rasulullahi sallallahu aleyhi və səlləmə بمخضب من حجارة فصغر المخضب أن يبسط فيه كفة فتوضع القوم كلهم قالوا كم كنتم قال 80 وزيادة متفق عليه. أنس رضي الله عنه deyir ki, namaz vakti yetişti ve evleri yakın olanlar evlerine gittiler ve evləri yaxın olmayanlar orada qaldılar və Peyğəmbər sallallahu aleyhi və səlləmə daşdan düzəldilmiş bir qab gətirildi və Peyğəmbər sallallahu aleyhi və səlləmin əli daxil olmayacaq, yerləşməyəcək qədər balaca idi. Fətəvadda əl-qovmu kullum, o balaca qabdan insanların hamısı dəstəmaz aldı. Qalu kəm kundum və soruşlar ki, sizin sayınız nə qədər idi? Qalə 80 və ziyadə. 80 və 80-dən artıq idik. Bu Buxarıda gələn rəvayətdir. Müslümdə gələn rəvayətdə isə Ənə Nəbiyyə sallallahu aleyhi və səlləmə dəa bi inəin min məin فأتي بقدح رحراح فيه شيء من ماء فوضع أصابعه فيه. Peygamber sallallahu aleyhi ve sellem bir kabda su istedi. Ve Peygamber sallallahu aleyhi ve selleme derin olmayan geniş bir qab gətirildi və Peyğəmbər sallallahu aleyhi ve sellem barmaqlarını suyun içərisinə qoydu. Qalə Ənəs radiyallahu anhu fəcəaltu anzuru iləl mə yənbu'u min beyni asabi'ihi və deyir ki, mən baxmağa başladım suya və su Peyğəmbər sallallahu aleyhi və səlləmin barmaqlarının arasından qaynayaraq çıxırdı. Fəhəzərtu mən təvadda minhu mə beynə 70 ilə 80 və o qabdan dəstəmaz alanları təxmin etdim, 70 və 80 arası idilər. Yəni 80 insana yaxın o qabdan, balaca bir qabdan insan dəstəmaz almışdır. Və burada Ənəs radiyallahu anhun sözü ki, Hadaratı salə, yəni namazın vaxtı artıq yetişmişdi, çatmışdı. Fəqamə mən kənə qaribə dər ilə əhlihi. Yəni evləri yaxın olanlar dəstəmaz almaq üçün evlərinə getdilər. Evləri uzaq olanlar isə
Orada Peygamber sallallahu aleyhi ve sellemle beraber kaldılar. Veyahut da dəstəmaza ihtiyacı olmayanlar orada kaldılar. Ve Peygamber sallallahu aleyhi ve selleme daştan düzeldilmiş bir qab getirildi. Ve bu hadisin getirilmesinden elə məqsəd də elə budur. Yani bu bölümə. Yani daştan düzeldilmiş bir qab getirildi. Yani bu da onu bildirir ki, dəstəmaz almaq və istifadə etmək bütün pak qablardan icazəlidir. Yəni bütün təmiz olan qablardan dəstəmaz almaq və istifadə etmək icazəlidir. Yəni bu hədis də dəlalət edir ki, daşdan düzəldilmiş qabların istifadəsində heç bir problem yoxdur. Ve burada geçen mixtabun min hicara daşdan düzeldilmiş qaba deyilir. Yani daşın ortası yonulur ve su qabı kimi istifadə olunur. Fasagural mixtabu an yabsuta fi kaffahu. Deməli qab, o daşdan düzeldilmiş qab balaca idi. Yani Peygamber sallallahu aleyhi ve sellemin yani ovucu eli yerleşmeyecek derecede balaca idi. Ve ona göre diğer rivayet ise bunu izah edir ki, Peygamber sallallahu aleyhi ve sellem o suya parmaklarını koydu. Yani eli yerleşmediyse parmaklarını suya saldı. Ve o sudan yani bir deste cemaat dəstəmaz aldı. Yani o kabın balaca olmasına bakmayarak çox sayıda insan o sudan, o qabdan dəstəmaz alır və deyirlər ki, siz nə qədər idiniz? Deyir ki, 80 və ziyadə, 80 nəfərdən artıq idik. Və bu balaca qab o qədər insana necə kifayət etdi? Onu o birisi rivayət isə izah edir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm yani bir qabda su getirilmesini istəyir və Peygamber sallallahu aleyhi ve selleme dərin olmayan geniş bir qabda su getirilir. Yani az, içinde de az su olur. Və Peygamber sallallahu aleyhi ve sellem o qaba, o suya barmaqlarını koyur. Ve Enes radiyallahu anhu deyir ki, mən o suya baxmağa başladım. Ve su Peygamber sallallahu aleyhi ve sellemin barmaqlarının arasından kaynayarak çıxırdı. Ve o su kaynadığı için onların hamısına kifayet etdi. Yani 80'a yakın insan o sudan dəstəmaz aldı. Bu da bir ayə sayılır, yani möcüzə sayılır. Peygamber sallallahu aleyhi ve sellemin peygamberliyinə dəlalət edən dəlillərdən sayılır. Allah Teala bu möcüzəni Peygamber sallallahu aleyhi ve sellemin əlində ortaya çıxartdı. Ve bu da meşhur ve sahih olan, doğru olan ayetlerdendir. Ayet ne demektir? Elə möcüzə demektir. Yani Allah'ın təkliyinə, əzəmətinə dəlalət edən dəlilə ayet deyilir. Ve bu hadis Buxari Müslümdə geçir. Ve bu möcüzə də sahabelerin arasında zahir olmuştur, ortaya çıkmıştır. Ve onlar bunu hiç tələb etməmişdilər. Ve həmçinin meydan oxumaq baxımından da değildi. Ve həmçinin təkzib edənlərə, innatkar olanlara peyğəmbərliyin sübut etdirilməsi məqamında da değildi. Ve bu da belə olması onu bildirir ki,
Peygamberlerin ayetleri, mücizeleri hansı ki harikulade kabilindendir. Yani adetten kenar olan bir şeydir. Hansı ki onu mücizeler adlandırılır. Ve bunda o kaydın olması şart değildir. Hansı ki onu o kaydı kelam ehlinden elde etmişler. Yani Eş'ari ve Mu'tezile'den ve onlar derler ki harik lil ade, adeti yırtan, adetten kenar olan bir iş ve aynı zamanda da meydan okumakla yanaşı olan bir işe mucize değilir bile getirirler. Ve buna göre de burada bu geydin gelmesi doğru değildir. Çünkü burada hiçbir meydan okumak da yok idi. Yani onlar ne için mucizeye tarif verirken derler ki adeti yırtan, yani adette böyledir ki yani az bir suyla az insan dəstəmaz alır. Bu kadar insanın dəstəmaz alması bu adetten çıkan bir şeydi. Adetten kenar olan bir şey. Adeti yırtan. Yani harikulade adeti yırtan şeye değilir. Harikulade. Mesela insan suyun üzerinde gezende adeten batır. Suyun üzerinde batmadan gezmesi bu harikulade sayılır. Adeti yırtan bir şey sayılır. Yani onlar da bunu meydan okumak sözünü o bakımdan getirirler ki itikatlarında olan fasit bir esasa göre. Çünkü onlar harikulade növünü eyni tuturlar. İsteyir bu harikuladeler seyirbazların elinde ortaya çıksın veyahut da peygamberlerin elinde ortaya çıksın. Onlar yani o kelam ehli bunda fark koymur. Halbuki bunların arasında olan fark zahirdir, açık aydındır. O seyirbazların elinde olan, ortaya çıkan o harikuladeler ve başkalarına göre harik sayılsa da ama öz adetlerine göre ise bu harikulade sayılmır. Çünkü başka bir sehirbaz da bunun ettiğini edebilir. Onun ettiğini mislini getirebilir. Ama peygamberlerin ayetleri ise, mucizeleri ise o ümmiyetle bütün beşerin adetinden kenar olan bir şeydi. Yani beşer evladından hiç kez böyle bir harikulade getirebilmir. Hatta birinciler ve sonuncular, bütün insanlar toplaşarak peygamberlerin getirdiği mucizeni getirmek isteseler bile getirebilmezler. Ama sihirbaz ise onun getirdiğini ondan daha büyük sihirbaz, onun mislini daha büyüğünü getirebilirdi. Yani burada olan hakiki fark da ele budur. Ve hemçinin peygamberlerin peygamberliğine delalet eden deliller yalnız harikulade'ye ait değil. Her hansı bir gayri adi işleri ortaya çıkartmasına ait değil. Ve buna çağırmır. Ve aksine onlarda olan doğruluk, emanet, yani onların peygamberliğine delalet etmiştir. Abu Sufyan Şam'a gittiği zaman Hirakl ona ve onunla birlikte olanlara çoklu suallar vermişti ve o sualların içerisinde yani harikulade hakkında bir şey yok idi. Yani adeti yırtan, adetten kenar olan bir hareket bu barədə soruşmadı. Yani o peygamber soruştu ki özünü peygamber deyir ve o gayri adi işler görür mü? Böyle bir sual vermedi. O sadece onun neslinden soruştu. Hansı nesildendir ve onlara ne emredir ve neden çekindirir ve onun getirdiği bu işi ondan evvel iddia eden olmuştur mu?
ve bu suallar verir ve cevapları alandan sonra Hirakl artık bilir ki o peygamberdir. Bu suallar esasında ve sonra der ki o bu benim ayağımın altında olan yere de sahip olacaktır. Ve o demedi ki ben ona inanmak için harikulade isteyirim. Yani adeti yırtan adetten kenar bir şeyi ortaya çıkartmasını isteyirim demedi. Sadece bu verdiği suallar esasında bildi ki o peygamberdir. Ve sonra dedi ki benim ayağımı koyduğum yeri de o gelip tutacak, yani orada sahip olacaktır. Yani peygamberler sadece onların yüzüne bakmakla onlar tanınırdı. Peygamber olduğu bilinirdi. Hatta onlardan bir hep. Ben onun yüzüne baktığım zaman onun yüzünün yalancı yüzünün olmadığını bildim. Yani baktığım zaman bildim ki onun yüzü yalancı insanın yüzüne okşamır. Yani insanın halı ona delalet eder. Ve burada Enes radıyallahu anh der ki ben onun parmaklarının arasından çıkan suya bakırdım. Fehazertu men tavadda minhu ma beyne 70 ila 80 ve o sudan destemaz alanları tahminen saydım 70-80 arasıydılar. Burada tahminen getirir ama evvelki rivayette ise onlar 80 idiler. Yani sayınan. Ama tahminen diyor ki onlar 70-80 arasıydılar. Növbəti hədisi ise Abdullah İbni Zeyd'den gelir. Deyir ki, Ata Resulullah sallallahu aleyhi ve sellem fe ahrajn lehu ma'en min tevrin min sufrin fe tevadda'a. Peygamber sallallahu aleyhi ve sellem geldi. Biz onun için misten olan bir kabda su çıkarttık. Fe tevadda'a, o sudan Peygamber sallallahu aleyhi ve sellem destemaz aldı. Deməli burada ise gelir misten olan kabda. Ve bundan önceki hadiste ise taştan olan kabda. Yani bu da onu bildirir. Kızıl ve gümüşten başka olan kablar temizdirse onlardan istifade etmek, destemaz almak icazəlidir. Ve bu hadiste onu bildirir ki misten olan kablar, misten düzeltilmiş kablardan da istifade etmek icazəlidir. Oradan su içmek icazəlidir. Ve destemaz almak icazəlidir. Hiçbir bu barədə problem de yoktur. Ve inşallah bu hadislerin faydalarını da götürerek. Bu hadislerin faydalarından beyan mucizet min mucizeti Resulullah sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellemin mucizelerinden bir mucizesinin beyanı. Ve huve neb'ul ma'i min beyni asabi'i. Ve o da suyun Peygamber sallallahu aleyhi ve sellemin parmaklarının arasından çıkması, kaynaması. Müşahedetu ashabi Resulullah sallallahu aleyhi ve selleme لمعجزاته واطمئنانهم بها. Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinin onun mucizelerine bakması, onu müşahede etmesi, görmesi ve onunla teskinlik, rahatlık tapmaları. İltimas urudu ida kanetis salah. Ve hemşinin faydalardan namaz vakti geldiği zaman destemaz almak için su aktarmak. İltimasul vadu. Başka rivayette ise Ra'aytu Rasulullah sallallahu aleyhi ve sellem ve hanet salatul asri feltemesen nasul vadu felem yecidu. Ben Peygamber sallallahu aleyhi ve sellem'i gördüm. Esir namazının vakti çatmıştı. İnsanlar destemaz almak için destemaz suyu aktardılar, tapmadılar.
جواز الوضوء والغسل في المخطب والقدح والخشب والحجارة. Taş, tahta, qablardan dəstəmaz və həmçin mis qabdan dəstəmaz almağın icazəli olması və həmçinin o qabda yumağın, əlləri yumağın icazəli olması. Əl-vudu qeyr müqaddər bi qadəri minəl məil müəyyən liənnə sahabəti iqtərafu min dəlikəl qadəhi bi qeyr təqdir. Yəni dəstəmaz almaq üçün bəlli bir suyun təyin olunmaması. Çünki sahabələr o qabdan təyin olunmayacaq miqdarda aldılar, dəstəmaz aldılar. Yənəl mə'ə ənnəbi ələm yəkun qadruhu məlumən. Çünki Peyğəmbər s.ə.v-in barmaqları arasından qaynayaraq çıxan su bəlli deyildi. Nə qədər olduğu bilinmirdi. Fədəllə alə adəmi təqdir və bu da müəyyən bir miqdarda suyun təyin olunmamasına dəlalət edir. Lakin bir şərt adəmin israf və təbdiyyə, bir şərtlə ki, israf da olmamalıdır. 775-ci hədisdə isə Abdullah İbn-i Zeyd radiyallahu anhudan gəlir, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizim yanımıza gəldi və biz onun üçün misdən olan bir qabda su çıxartdıq və o da dəstəmaz aldı. Bu hədisin də faydalarından cavazul vudu və ləqas fi əniyyətin nuhas. Misdən olan qablarda dəstəmaz almağın və ya qusul almağın da icazəli olması. Hələlik bununla kifayətlənir. İnşallah suallar varsa suallara keçirik. Sual verilir ki, sünnə namazlarında təkcə Fatihə surəsi oxumaq olarmı? Bəli, olar və ondan əlavə oxumağın daha yaxşıdır. Yəni, başqa surələrdə oxumaq daha yaxşıdır. Sual verilir ki, 2-3 qat corabın üstündən məhz çəkmək olarmı? Bəli, olar. Əgər bir yerdə geyinilibsə, olar. Yox, əgər birinci corab geyinilir dəstəmazlı halda, sonradan məhz çəkilir o corabın üstünə və sonradan onun üstündən iki corab geyinilirsə, üstdəki corabların üstündən çəkmək olmaz və insan dəstəmaz aldığı zaman üstdəkiləri çıxardaraq əvvəl hansının üzərinə məhz çəkmişsə, onun üstündən çəkməlidir. Yox, əgər elə birincidən üç corabı da dəstəmazlı halda geyinibsə, onda olar. Üstdəkilərin də üstünə çəkmək olar. Sual verilir ki, mən həmişə qohumlarımla telefon vasitəsilə əlaqə saxlamışam. Uzaqda olduqlarına görə həmçinin də anamla və atamla beləliklə mən ömrümü uzada bilərəmmi? Bəli, yəni bu da qohumluq əlaqəsini saxlamaq sayılır. Və bu da insanın ömrünün uzanmasına səbəb ola bilir. Yenə bundan öncə də qeyd etdiyimiz kimi insan gərək bu əməlləri edərkən, yəni sırf dünyavi mükafat üçün etməli deyil, yəni Allahın rızasını qazanmaq üçün edir və orada o qeyd olunan mükafatlar da eyni zamanda insana hasil olur. Sual verilir ki, can boğaza dirənəndə tövbə niyə qabul olunmur? Bu barədə danışarız zəhmət olmasa. Yəni, ona görə ki, artıq ruh körpücük sümüklərinə çatdığı zaman artıq insana bəlli olur, insan artıq görür. O ölüm mələyini görür. Və onda görəndən sonra iman sayılmır. Görmədən insan iman gətirməlidir. Görmədən. Ona görə Allah-u Teala vəsf edərək buyurur ki, əllədiyinə yu'minunə bil-qayyib, o kəslər ki,
Geybe inanarlar. Yani görmeden, Allah'ı görmeden, cenneti, cehennemi görmeden, artık görenden sonra o iman sayılmıyor artık. Yani iman görmeden Allah Teala'nın dediğine, Allah Teala'nın verdiği haberlere insanın iman getirmesidir. Ve ona kadar insandan kabul olunur. Ve artık ruh boğaza yetiştiği zaman insana artık her şey belli olur. Ve ondan sonra artık insanın inanmasının da ona bir faydası olmuş. Sual verilir ki yoldaşımla ayrılmışam, evladıma pul köməklik edir, onunla danışmağım haramdır mı? Yani artık boşanılarak iddia müddəti qurtarıbsa o əcnəbi sayılır. Necə ki başqa birisiyle danışmaq olmadığı kimi, icazəli olmadığı kimi onunla da icazəli deyil. Ona göre danışmaq istəyirsə öz uşaqları ilə danışsın, öz uşaqları ilə sözü çatdırsın. Sual verilir ki, Müslüman sehirden göz değmesine en çok hansı emeller sayesinde korunabilir? Zikirler yahut dua. En çok tövhidle korunabilir. Yani insanın korunması için en başlıca sebep tövhiddir. İnsanın doğru düzgün şekilde Allah'a yönelmesi, Allah'a bağlanması, Allah'tan korkması, Allah'a ümit beslemesi. Yani hülas olarak ibadetlerin her bir növünde Rabbini tekleştirmesi, başka her bir şeyden çevrilerek Rabbine yönelmesi. Yani Allah Teala'nı ibadetlerde tekleştirmesi, korktuğu zaman yalnız Rabbinden korkması, ümidini yalnız ona beslemesi, tevekkülü yalnız ona etmesi ve diğer emeller. Ne kadar insan bunu doğruldarsa ve bir o kadar da onların o insandan korkmasına, cinlerin ve ona zarar dokunduran onlardan korkmasına sebep olur. Çünkü yani tevhid olmasa, sünne olmasa, yani onların ettiği zikirlerin de duaların da o kadar insana tesir olmuyor. Ona göre alimler buyurur ki, yani şeytan yani bid'at ehlini oynadır. Yani bid'at ehlini ele salır. Böyle bakan da onların da duası var, zikri var. Ama ne için onları yani ele salır ve istediği kimi oynadır onları? Çünkü esas olan işten uzak olduklar tevhidden ve bir de sünneden yani Peygamber sallallahu aleyhi ve sellemin yolunu düzgün gitmek. Artık hurafatlar, bid'atler ve tevhidden uzak olmak yani ele bil ki insanı cinlerin, şeytanların yani ovuna çevirir. Bundan sonra ise tevhidi insan başa düşüp anlayıp doğruluktan sonra gelir belli dualar, zikirler, Kur'an okumak. Sual verilir ki saat takmak barisinde soruşacaktım. Sağ kolaya sol kola takmak daha efseldi. Yani burada hususi bir şey yoktu insan. Yani her iki kola saati takabilir. Sadece bazı alimler Peygamber sallallahu aleyhi ve sellem'in hadisine göre yuhibbu teyemmüne fil umurihi kulliha. Yani Peygamber sallallahu aleyhi ve sellem bütün işlerinde sağdan, o yaxşı işlerde sağdan başlamağı yani hoşlayardı. O bakımdan yani sağa takmak efseldir diyenler var. Ve dəstəmaz alanda da sadece o tərpətməyin altına su keçirsə kifayet ile çıxartmaq şart değil. Sual verilir ki bilmeden insan büyüklere inanarsa Allah'a şerik koşmuş sayılır ve tövbe etse Allah hem insan tövbesini kabul eder mi? O bilmeden olupsa insan tövbe edirse belli tövbe kabul olunur ve bilenden sonra gerek bunu terk etsin ve hem için diğer
bunu edən insanlara nəsihət etsin ki, insan yalnız Rəbbinə yönəlməli, Rəbbinə ümid bəsləməli, Rəbbindən qorxmalı, güclərdən qorxmalı deyildir. Sual verilir ki, günahlarımdan birisi yadımdan çıxmır, tövbə etsəm də özümü heç cür bağışlaya bilmirəm, fikirləşirəm ki, boşluq etməsəydim belə olmazdı, yəni bir çare var mı? Elə onun çarəsi, elə unutmamağın demək olar ki, onun çarəsidir. Yəni insanın günahı xatırlaması bir yaxşı haldır. Əgər xatırlayıb peşmançılıq hisslərini keçirirsə, tövbə edirsə, istiğfar edirsə. Deməli, hər dəfə yadına düşərək peşmançılıq hisslərinin keçirməsi o yaxşı haldır. Yəni onun izinin silinməsinə səbəb olur. Və buna görə də hər dəfə tövbə etmək, bağışlanma diləmək yəni yaxşı hal olaraq insan bunu götürə bilər. Amma bu insanda artıq vəsvəsələrə qapı açmamalı, məyus olmamalıdır insan. Və bəzən şeytan bunu xatırladaraq sənə artıq yəni xeyri yoxdur, sən boşluq etməsəydin, düşməyəsəydin, deməli səndə problem var, bağışlanmayacaqsan, belə vəsvəsələr gətirə bilər. Ona görə insan gərək yəni buna təslim olmasın. Təhəccüc namazı, təhəccüc yox, təhəccüd. Təhəccüd, çünki hücud sözü, hücud yatdıqdan sonra qalxmağa deyilir. Təhəccüd namazı, təhəccədə. Təhəccüd namazından sonra Quran oxuyuram, hər kəs yatdığına görə pıçıltılı səslə özüm eşitcək dərəcədə oxuya bilərəm mi? Bəli, olar. Əsas dodaqlar tərpənirsə, o tilavət sayılır. Sual verilir ki, internetdə dərslərə qulaq asmaq ibadətdən sayılır mı? Bəli, sayılır. Əgər niyyətdə ixlas olarsa, Allah üçün olarsa, bəli, insanın öyrəndiyi, vaxtını keçirdiyi hər bir xeyirli iş insan üçün ibadətdir. Sual verilir ki, qadınlar öz aralarında dəf ilə çalıb əylənə bilərlərmi? Daha doğrusu xeyir olmaz. Çünki hədisdə gələn alimlər buyurur ki, onlar o vaxtı cariyə gəlir, yəni balaca qız uşaqları idi. Amma indi isə qadınların bu cür dəf çalaraq əylənməsi yəni böyük bir münkərə qapı aça bilir. Ona görə o hədis aiddir o vaxtı hansı ki gəlir. Onlar dəf çalıb oynayardılar, onlar balaca qız uşaqlarına aiddir. Sual verilir ki, əgər zövcə anasının atalığından hicab üçün pul istəyib alıbsa, o zaman o hicabda namaz qılmaq olar, yaxud haram sayılır. Yəni, burada problem nədir ki? Olar, nə olmur? Yəni, yaxşı iş üçün istəyib və o paltarda da namaz qılır və inşallah ona da savab getməsinə səbəb olur. Sual verilir ki, deyilir ki, hər pis əməldən sonra yaxşı əməl edin, günahı aparsın. Bəs pis əməldən sonra istiğfar diləmək, tövbə istəmək yaxşı əmələ aiddirmi? Bəli, tövbə də yaxşı əmələ aiddir. Amma onunla yanaşı, əməl olaraq yaxşı əməl də etmək daha yaxşı olar. Çünki insan həm istiğfar edir, tövbə edir. Tövbə ilə də yanaşı, digər salih əməllər edir. Çünki o əməllər də o günahın izinin silinməsinə səbəb olur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İttəqilləhə heythümə kund, harada olursan ol, təqvalı ol. Yəni, harada olmağına baxmayaraq, çalış ki, günahdan uzaq ol. Və yenə əgər birdən düşdünsə günaha, və ətbi'i səyyətəl həsənətə təmxuhə və onun ardınca yaxşı əməl et ki, onu silsin. Və buradan da alimlər buyurur ki, gərək insanın yaxşı əməl etsin günahdan sonra və xüsusən də o əməl etdiyi günahın növünə uyğun olsun. Növünə uyğun. Məsələn, insan günah üçün bir səfər edib. Harasa səfər edib, başqa bir ölkəyə günah etmək üçün. Və bunu necə silsin? Bunu həm tövbə edir, istiğfar edir və eyni zamanda da
Ondan sonra səfər edir, yaxşı bir işdən ötürü, elm öyrənməkdən ötürü və yaxud da ümrədən, ümrəyə gedir, həccə gedir. Deməli, səfər idi, başqa bir xeyirli səfərlə, yəni onu silməyə çalışır. Necə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mən qala tə'alə uqamir təfəl yətəsadda. Kim desə ki, gəl qumar oynayaq, sədəqə versin. Yəni, buradan da fayda olaraq çıxır ki, yəni, qumar oynamaq pulla olduğu üçün, gələk insan onu silmək üçün yəni, pul çıxartmalı, sədəqə verməlidir. Deməli, buradan qayda olaraq, əgər insan bir günah edərsə, tövbə ilə yanaşı onun növünə uyğun bir əməl etməsi o günahın silinməsinə səbəb olur. Sual verilir ki, bir nəfər var, anası xəstə idi, anam sağalsa qurban kəsəcəm dedi, amma anası dünyasını dəyişdi, qurban kəsməlidir. Yəni, vacib deyil. Vacib deyil. Çünki sağalsa bu şərtlə gətirilmişdi. Amma ümumiyyətlə, yəni insanın bu şərtlə nəzir etməsi, şərt qoyaraq nəzir etməsi düzgün deyil, məkruhdur, ən azı, hətta bəzi alimlər buyurur ki, haramdır. Və ona görə insan istəyirsə ki, o iş alınsın, elə bəri başdan, əvvəlcədən, yəni o qurbandırsa qurbanı kəsir və yaxud da hansı bir yaxşılıqsa onu edir, sədəqədirsə sədəqəsini verir ki, yəni o işə alınsın. Amma o şərtlə etməsi bu haramdır və yaxud da ən yüngülü məkruhdur. Nəyə görə? Çünki yəni insanın şərt qoyması... Peyğəmbərin sallallahu əleyhi və səlləm buyurur ki, nəzir xeyir gətirmir. Lə yəti bi xeyir, xeyir gətirmir. İnnə yustəxracu bihi minəl bəxil. Yəni, o xəsisdən mal çıxartmaqdır. O şərtlə nəzir etməsi insanın xəsisliyinə dəlalət edir. Yəni, başqa cür mal çıxarda bilmir və xəsis, yəni, şərt qoyaraq, yəni, bu cür şərtlə pis səndə olmasıdır. Elə çıxır ki, Allaha müqabilini, qarşılığını verməsən, sənin işini Sual verilir ki, uşaq məktəbə gedir, ona görə də işə namazını qılıb tez yata bilərmi, yoxsa cəmaat namazını mı gözləsin? Əgər namaz girən kimi cəmaat qılınacaqsa, elə cəmaatlıqla qılsın, yox, əgər cəmaat gec qılınacaqsa, onda elə qılıb yata bilir. Sual verilir ki, qadın iki talaqla tam boşanmış olur mu? Yəni, iki talaq olarsa, ikinci talaqda, yəni o qaytarmaq, kişinin yəni, onu qaytarmaq haqqı vardır. Allah Teala Quranda buyurur ki, At-talaqu marratani, boşanmaq iki dəfədir. Yəni, elə bil ki, insanın həyatda iki dəfə, boşanma haqqı var, şansı var, belə deyək, şansı var. Deməli, birlə iki də qaytara bilir. Amma üçüncü olarsa artıq, qaytara bilmir. Deməli, bir dəfə olub, onu geri qaytarıbsa, bu bir sayıldı. Sonra ikinci oldu, qaytarsa bu ikinci sayıldı. Bundan sonra isə üçüncü olarsa, artıq onu geri qaytara bilmir. Ona görə gərək çox vaxtda elə boşanmalara səbəb qadınlar özləri olur. Yəni, bir şey olan kimi tələb edirlər ki, boşa, boşanandan sonra da peşman olur. Gözlərinə başqa bir şey görsənmir və ondan sonra artıq 3 olandan sonra geri qayıtmaq yolu yoxdur və artıq peşman olur. Ona görə Ağıllı insan həmişə nəticəyə baxmalıdır. Yəni, bu kimi məsələlərdə tələsmək heç vaxt yaxşı nəticə vermir. Sual verilir ki, nəsranilərin evində olduqda qablarında yemək içmək olar, yaxud qabı yuduqdan sonra içmək lazımdır. Əlbəttə ki, təmizlədikdən sonra, çünki onlara etibar yoxdur, donuz. Bişirə bilərlər, donuz ətini bişirə bilərlər və ona görə yaxşı yuduqdan sonra istifadə oluna bilər.
Sual verilir ki, biz axar suyla dəstəmaz alırıq. İndiki zamanədə biz də qaba su alıb dəstəmaz almalıyıq. Yox, şərt deyil. Qabla da olar, axar suyla da olar. Amma əsas olan odur ki, yəni israfın olmaması, dəstəmaz alarkən insan çox su istifadə etməməsidir. Sual verilir ki, imam səssiz namazda surəni pıçıltı ilə deyirsə, arxada duranlar hardan bilsin imam hansı surəni deyir? Bilməyə ehtiyac yoxdur. Sən Fatihəni oxuyursan, ondan sonra sən özün istədiyin surəni oxuyursan. Onun hansı surə oxuduğunu bilməyə ehtiyac yoxdur. Sual verilir ki, insan İslam'a geldikten sonra günahları silinirse, o zaman cahillik vakti kul hakkı olan günahlar da silinir mi? Hayır, kul hakkı olan günahlar silinmir. Onların hakkını kaytarmak lazım. Ama diğer günahlar, insan özüyle Rabbi arasında olan günahlar silinir. Ama kul hakkı eledir ki, orada kulun hakkı olduğu için mütlak halallık alınmalı veyahut da onun hakkı geri kaytarılmalıdır. Sual verilir ki, kadın kişi köynəyini geyinir namaz qıla bilər mi? İkinci, kadın namaz qılarkən qolları biləkdən biraz yuxarı çəkilən köynəklə namaz qıla bilər mi? Yəni qadın üçün qollar əksinə daha da uzun olmalıdır. Biləkdən yuxarı qalxmamalıdır. Qadınlar da Qadın tam örtülü olmalıdır ki, namazı daha səhi olsun. Yəni, biləkdən yuxarı çəkilməməlidir. Və o ki, qaldı, yəni kişi köynəyini geyməsi, bununla da çəkinməsi daha yaxşıdır. Yəni, sırf kişiyə xas olan əgər köynəkdirsə, o geyinilməsin. Zöhrdən sonra yatmaq barədə nə deyə bilərsiniz? Yəni qeylülə var, hansı sünnədə gəlir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur: "Qeylu fe inne şeyatin la taqil." Yəni siz biraz dincəlin, yatın, çünki şeytanlar da yatmır. Və bu barədə bəzi alimlər günortadan sonradır və bəziləri isə deyir ki, günortadan əvvəl biraz müddətdir. Daha yaxın olan günortadan əvvəl də, əgər insan günortadan əvvəl yatmayıbsa, günortadan sonra da biraz yata bilər. Və həmçinin alimlər gətirir, insanın günorta o vaxtı biraz dincəlməsi, bir yarım saat, 40 dəqiqə insanın hətta gecə namazına qalxmasına da yardım edir, səbəb olur. Dəstəmazı qabdan almaq sünnətdirmi və qabdan necə alınır? Yəni, icazəlidir. Şərt deyil qabdan alınsın, amma icazəlidir. Qabdan alınarkən birinci qabı əyərək əllər yuyulur, sonra əlini qabın içinə salaraq, sonra üzünü, qollarını yuyursan. Bununla kifayətlənir. Allah Teala eşidib yaxşısına tabi olanlardan etsin. Ve sallallahu ala nəbiyyina Muhammed ve ala alihi ve sahbihi ve sellem.